Xoş gördük. Az önceki birinci hissəydi ki, yəni ilk anlayışları bəhsimizin birinci saydı. Əslində, səmimi deyim, mən bu qədər uzun olacağını gözləmirdim. Düzdür, çox material götürmüşdüm və mən düşünürdüm ki, bir qədər qısa olar. Yəni, heç olmasa bir saatlıq bir dərs içərisində 15 slaydı deyil də 30 slaydı nəzərdən keçirərik. Lakin alınmadı. Olsun, yəni, ne eləmək olar? Biz ikinci hissə əlavə etdik dərsimizə. Birinci hissəni izləyib bitirdinizsə, yəni onun haqqında olan suallarınızı rey olaraq oraya əlavə edin. İkinci hissə indi başlayır və biz ikinci hissəmizdə ilk öncə danışaq izotop, izoton və izobarlar haqqında. İzotop çox məşhur anlayışdır. Gəlin izotop anlayışını izah edək. Tərifdən gördüyünüz kimi nüvəsinin yükü eyni, kütlələri müxtəlif olan eyni bir kimyəvi elementin atomlarına izotop deyilir. İzotop sözünün mənası izo bərabər eyni topos yerləşmə deməkdir. Niyə belə adlandırılır? Çünki izotoplar əslində dövrü sistem cədvəlində bir xana ilə təmsil olunurlar. Bunun da səbəbi aydındır. Nüvə yükü eyni olduğu üçün və elementlər nüvə yükünün artma ardıcıllığı üzrə cədvəldə yerləşdikləri üçün onların eyni bir xanada yerləşməsi aydındır. Yəni, niyə belə olduqlarını başa düşmək olar. Bəs yaxşı, izotop nədir? Yəni, hərfi mənada başa düşdük bunu. Bəs real həyatda izotopları necə seçək? Yan tərəfdə şəkil var. Bu şəkildə biz hidrogen elementinin 3 izotopunu nəzərdən keçirmişik. Burada gördüyünüz kimi hidrogen 1-1, yəni protium, hidrogen 1-2, deuterium və hidrogen 1-3, tritium var. Üçü də buradadırlar. Və burada gördüyünüz kimi elektron saylarına biz zəhmət olmasa baxaq, görürük ki, hər bir atomun xarici elektron təbəqəsində 1 elektron var. Nüvədəki protonları sayaq zəhmət olmasa, onların da sayı 1-dir. Və deməli, atomlarda dəyişən nədir? Neytronlardır. Və biz atomun tərkibi haqqında danışarkən orada qeyd etdik ki, əgər atomun təkcə kütləsində bir fərq yaranırsa, yəni təkcə kütləsində bir dəyişilmə yaranırsa, bu neytronların səbəbindən baş verir. Və izotopların da yaranmasının elə əsas səbəbi neytron sayının dəyişməsidir. Yəni, hidrogenin 3 izotopunun hər birində neytron sayı fərqlidir. Məsələn, birincidə protiumda heç neytron yoxdur. Deuterium və tritiumun hər birində uyğun olaraq 1 və 2 neytron vardır. Bu izotop anlayışı. Bizdə bir də bizdə izoton anlayışı var. İzoton nədir? İzoton neytronlarının sayı eyni olan atomlardır. Yəni bunu necə başa düşək? Məsələn, elə ola bilər ki, müxtəlif elementlərə məxsus olan atomlar olsun, lakin onların neytron sayları birdən-birə gəlib eyni çıxsın. Məsələn, bu dəqiqə tritiumun 2 dənə neytronu var. Hər hansı bir X atomunun yenə 2 dənə neytronu olsa, qalan bütün kəmiyyətləri, bütün hissəcik saylarını nəzərə almadan onu tritiumun izotonu kimi qəbul edə bilərik. Yəni, izoton budur. Neytronlarının sayı eyni olan atomlar. Bir də bizdə izobar var. Baros bilirsiniz, yəni ağırlıq çəki deməkdir. Fizika kursundan məlumdur. Deyir ki, kütlələri eyni olan müxtəlif kimyəvi elementlərin atomlarına izobar deyilir. Yəni, burada da yenə elementlərin eyni olması nəzərdə tutulmur. Heç vacib də deyil. Ola bilər ki, elementlər müxtəlif kimyəvi elementlər olsun, lakin çəkiləri gəlib eyni olsun. Çünki biz bunun mümkünlüyünü gördük izotop məsələsində. Dedik ki, izotoplar çəkiyə görə fərqlənə bilir. Əgər bir neçə kimyəvi elementin bir neçə izotopu varsa, aydın məsələdir ki, bəzən onların çəkiləri gəlib üst-üstə düşə bilər. Və onların çəkiləri üst-üstə düşdüyü zaman biz izobarları əldə etmiş oluruq. Və irəli gedək növbəti slaydımızda. Biz izoelektronlu atomlardan danışırıq. İzoelektronlu atom nədir? Adından da göründüyü kimi yenə də izo bərabər, bu dəfə elektron adi bildiyimiz həmin o elektrondur. İzoelektronlu atomlar anlayışı biraz nisbidir. Çünki izoelektronlu olanda bəzən atomların bir çoxu ion halına keçir. Məsələn, biz burada şəkildə də görürük. Gəlin, bunun necə baş verdiyini nəzərdən keçirək. Normal halda neonun, baxın, neytral halında, yəni yüksüz halında 10 elektronu var. Natriumun isə 11 elektronu var. Əgər siz hansısa bir şəraitdə natrium atomunun 1 elektronunu ala bilsəniz, yəni onu natrium müsbət 1 ionuna çevirə bilsəniz, bu zaman onun da 10 elektronu ola bilər. Gördüyünüz kimi, bu dəfə natrium müsbətin elektron sayı neonun elektron sayına bərabərdir. Və bir digər məsələ də maqneziumla bağlı ortaya çıxır. Baxın, maqneziumun 12 elektronu var. Siz onun 2 elektronunu aldığınız zaman maqneziumun da hal-hazırda 10 elektronu var və o da neon və natrium ilə izoelektronludur.
Flora baxaq. Florun 9 elektronu var. Onun elektronunu azaltsanız 8'e düşür ki bu mümkün de değil. Ama siz onun elektronunu artırsanız, yani flora 1 elektron verseniz onun da 10 tane elektronu olur ve bu cərgiyə qoşulur. Oksigene gəlin baxaq. Oksigenin 8 elektronu var. 2 elektron aldığı zaman o da bu cərgiyə qoşulur və 10 elektrona sahib olur. Ümumiyyətlə, izoelektronlu atomlar anlayışı budur. Məqsəd də odur ki, atomlarda və atom və ion deyək burada, çünki gördüyünüz kimi ionlarımız da var, elektronların sayının bərabər olması əsas şərt kimi götürülür. Bir qədər sürətlənmişik. Əgər problem varsa videonu saxlayıb baxa bilərsiniz. Biz davam edək. Və əsas məsələ, ən qəliz düşünürəm ki, hamının gözünü yolda qoyan mövzulardan biridir. Atom kütlə vahidi. Bacardıqca sadə şəkildə izah etməyə çalışarıq. Gedirik dükana, məsələn, alma almağa. Deyirsiniz ki, mənə 1 kiloqram alma ver. Çox gözəl. Və ya 2 kiloqram vahidi var. Yəni, nədir vahidi? Kiloqramdır. Və ya su almağa gedirsiniz. Yarım litr, 1 litr, 2 litr kimi su seçimləriniz var. İndi 5 litri və 10 litri seçimləriniz də var təbii ki. Burada da su alarkən də sizin ölçü vahidiniz nə oldu? Litr oldu. Bəs yaxşı, atomlardan işləyəndə və ya kimyəvi elementlərlə işləyəndə sizin bir ölçü vahidiniz olmalıdır mı? Bəli, olmalıdır və həmin ölçü vahidinə deyirəm atom kütlə vahidi. Baxın, kiloqram kütlənin vahididir, litr mayələr üçün həcmin vahididir bizim misalda və atom kütlə vahidi isə atomlar üçün bir vahiddir. Yaxşı, soruşa bilərsiniz ki, bu AKV, ümumiyyətlə atom kütlə vahidi, qısa şəkildə AKV qram dəyərlərinə uyğun gəlirmi? Yəni, nə olur onun qram dəyəri? Baxın, hesablayıblar AKV-nin qram dəyərini 1,66 10 üstü mənfi 24 qram, 1,66 10 üstü mənfi 27 kiloqram edib. AKV-nin qiymətidir. Yəni, AKV əslində elə müəyyən bir miqdara uyğun gələn qram deməkdir. Yaxşı, bəs niyə qrama istifadə etmədilər də məhz AKV-ni istifadə etdilər? Çünki qramlarla hesablama aparmaq qəlizdir, yəni çətindir. Hesablama çox mürəkkəbləşir. Bəs onu izah edəcək, yəni necə istifadə edəcək AKV-ni? Bəs AKV hardan tapıldı? Yəni necə elədilər, necə düşündülər ki, bizə AKV deyə bir vahid lazımdır? Burada bizim yenə də bir dəstənkənar videomuz olacaq kütlə etalonları haqqında. Bilirsiniz, son dövrlərdə elm yenə də beynəlxalq vahidlər sisteminin vahidlərinin dəyişilməsi ilə silkələndi. Biz o vahidləri yenidən əl gəzdirdik. Bu dəfə dəyişdirdilər onları müəyyən qədər. İndi onun haqqında biz bir dərsdənkənar video hazırlayarıq sizin üçün. Baxarsınız ona. Biz isə bura qayıdaq. Məsələn, burada fikir verin. AKV-ni tapmaq üçün, bir AKV-nin qiymətini hesablamaq üçün M0 karbon nədir? Yəni, karbon atomunun kütləsi. Baxın, karbon atomunun kütləsi və burada karbon atomunun kütləsi kiloqramladır, vahidi yazılmayıb kəsirin üzərində. 1 tam 10.993 vurulsun 10 üstü mənfi 26. Bu karbon atomunun kütləsidir. Yəni, kiloqram cinsindən olan kütləsidir. Onu bölürsünüz 12-yə. Niyə 12-yə bölündüyünü düşünməyin, soruşmayın, qayda belədir. Əslində, soruşun, problem də deyil. Dediyim kimi, bunun haqqında ətraflı, detallı bir video hazırlanacaq və kütlə etalonları BS ilə bu AKV-nin əlaqəsi, yəni beynəlxalq vahidlər sistemi ilə atom kütlə vahidinin əlaqəsi və s. bunlar haqqında çox ətraflı, kompleks bir video hazırlanacaq. Sadəcə, dərsdən kənardır bu, müəyyən qədər. Və bu ədədləri bir-birinə böləndən sonra aldılar 1,66, 10 üstü mənfi 27 kiloqram. Və bu qəbul olundu AKV kimi. Yuxarıda da qeyd etdiyimiz kimi 1,66, 10 üstü mənfi 27 olanda kiloqram sayılır, mənfi 24 olanda isə artıq bu sayılır qram. Əlimizdə AKV kimi çox güclü bir alət olandan sonra biz istənilən elementin AKV cinsindən olan kütləsindən onun qramla olan kütləsindən çox rahat keçə bilirik. Məsələn, siz dövr sistem cədvəlində tutaq ki, oksigen axtarırsınız. Gedirsiniz, baxırsınız oksigenin xanasına, görürsünüz ki, yazılıb 15 tam 99, artıq gerisini unutmuşam. Belə bir rəqəm görürsünüz orada və bu təxminən yuvarlaqlaşdıranda gəlir 16 eləyir. Bu 16-nın qəbul edirik nisbi atom kütləsi. Niyə nisbi atom kütləsi? Çünki o atom kütləsi müəyyən bir nisbətdən alınıb. Hansı nisbətdən? Oksigenin həqiqi atom kütləsini AKV-yə bölüblər, oradan alıblar 16
və həmin 16-nı götürüb yazıblar dövrüsüzəm cədvəlinə. Loru dildə. Yəni, burada bilirəm, çox qobud səhvlərə yol verirəm, amma ən qısa yoldan, ən kəsə yoldan belə getmək lazımdır başa düşmək üçün. Və indi həmin o 16-nı AKV-yə vurub atom kütləsini geri çağırmaq lazımdır. Yəni, qram cinsindən mi deyim, kilogram cinsindən mi deyim, həmin kütləni geri çağırmaq lazımdır. Bunun üçün nə edirik? 16-nı sadəcə bir AKV-yə vururuq. Və bir AKV-nin də qiyməti var yuxarıda. Qram üçün 10^-24, kilogram üçün 10^-27. Həmin rəqəmləri gətirib 16-nı onlara vurduğumuz zaman biz oksigen atomunun, yəni daha doğrusu bir oksigen atomunun kilogramla və ya qramla kütləsini əldə etmiş oluruq. Burada bir ümumiləşdirmə aparsaq, biz əslində loru dildə desək, yəni qobud tərzdə desək, molekul kütləsinin tapılmasında, kimyəvi reaksiyalarda və s. hər yerdə demək olar ki, elementlərin kütlələrini arxasında bir AKV yazaraq istifadə edirik. Əslində yazmırıq. Yenə deyirəm, bu cür başa düşmək lazımdır. AKV həmişə orada kənarda qalır. Məsələn, suyun alınma reaksiyasında, karbon qazı ilə gedən reaksiyalarda və s. Son məqamda alınan nəticədə kimsə bizdən onu kilogramla və ya qramla ifadə etməyi istəsə, bu zaman həmin aldığımız tam ədədi 16-dırmı, 32-dirmi, nəsə 24-dürmü, nə almışıqsa, onu AKV-yə vurub keçirir onu kilogram və ya qram cinsindən olan bir vahidə. AKV kimi bir vahidin qəbul olunması çox avantajlıdır. Yəni, hesablamalarımızı fövqəladə dərəcədə sürətləndirir. Biz demək olar ki, tam ədədləri bir-birinə vurub bölürük və axırda bizə lazım olan anda, yəni istənilən məqamda həmin o nisbi atom kütlələrini real, yəni qramla və kilogramla ifadə olunmuş atom kütlələrinə keçirə bilirik. Bunun haqqında da yenə məşğələ qruplarımızda tapşırıqlar həll edəcək və bütün tapşırıqların həlli zamanı bu aşağıdakı ən aşağıdakı ifadəni çox istifadə edəcək. Hansı bir elementin qramla kütləsinə keçmək istəyirsinizsə, onun nisbi atom kütləsini AKV-nin qiymətinə, yəni 1.66^-24-ə vuracaqsınız. Və davam edək istərsəniz. Bu dəfə bizi qarşılayır bəsit və mürəkkəb maddələr. Nədir bəsit maddə, nədir mürəkkəb maddə? Tərifə görə, eyni növ element atomlarından əmələ gəlmiş maddələri bəsit, müxtəlif element atomlarından əmələ gəlmiş maddələri isə adlandırırlar mürəkkəb maddələr. Baxın, birinci hissədə, yəni ekranın sol tərəfində gördüyünüz bütün atomlar, molekullar hamısı bəsit maddələrə uyğun gəlir. Məsələn, hidrogendir, azotdur, oksigendir, flordur, xlordur, bromdur, yoddur, hamısı bəsit maddələrdir. Niyə? Çünki onların hamısının tərkibində eyni kimyəvi element atomları var və bu atomlar bir-birləri ilə birləşib. Fikir verirsinizmi? Ekranın sağ tərəfinə keçdiyimiz zaman isə burada müxtəlif element atomlarından əmələ gəlmiş molekulları görürük. Görürsünüz, burada hidrogen xlorid, hidrogendən və xlordan əmələ gəlib, su oksigendən və 2 hidrogendən əmələ gəlib, amoniak azotdan və 3 hidrogendən əmələ gəlib, sonra burada bunların başqa formada modelləri var. Orada kürə mil modelləri yuxarıdadır. Fəza modelləri isə aşağıdadır. Space filling models deyirlər. Bu şəkildə. Burada aşağıda tərif var idi. Biz onu artıq nəzərdən keçirdik. Bəsit və mürəkkəb maddələr belə idi. Yəni, çox sadə bir anlayışdır. Ümid edirəm ki, dərk etməkdə o qədər çətin olmaz. Yəni, sadəcə olaraq bir şey yadda saxlayın ki, su bəsit deyil. Yəni, adı nə qədər bəsit olsa da, iki hərfdən ibarət olsa da, su əslində bir mürəkkəb maddədir. Bax, burada da özünüz görürsünüz. Çünki tərkibində həm hidrogen var, həm oksigen var və şərtə görə iki element atomu daxildirsə, onun tərkibinə o olmalıdır. Mürəkkəb bir maddə. Və biz davam edək. Bəli, nəhayət, maddələr haqqında öyrəndiyimiz bütün məlumatların ümumiləşdirilməsi, yəni maddələrin təsnifat sxemi. Bilirəm, yəni bu sxemi görənlər kommentdə baltalama işinə başlayacaqlar bəziləri ki, rastımıza gəlib. Düzdür, başqa təsnifatlar da var, daha mükəmməl təsnifatlar da var. Lakin ekranıma yerləşməsi və ya görünüş baxımından, dizayn baxımından mən buna üstünlük verirəm. Gəlin bu təsnifat sxemi nəzərdən keçirək. Qarşımıza çıxan hər hansı bir maddə ya saf ola bilər, ya qarışıq ola bilər.
Nə deməkdir? Əgər həmin maddənin bütün molekulları, bütün atomları eynidirsə, o olur saf maddə. Yox, onun içərisində bir neçə molekul və ya bir neçə atom qarışmışdırsa, baxın, birləşmişdir demirəm, qarışmışdırsa, bu zaman onlar əmələ gətirir qarışıqları. Davam etmək istəyirəm qarışıqlarla, o hissəni bitirək. Az öncə qeyd etdiyimiz kimi, qarışıqlar homogen və heterogen olur. Əgər siz qarışan hissəcikləri adi göz deyəndə gözlə və ya adi mikroskopla seçə bilirsinizsə, bu heterogen qarışıqdır, yəni müxtəlif cinslidir. Siz onu gördünüz, fərqləndirdiniz. Yox, əgər seçə bilmədinizsə, bu olur homogen qarışıq. Homogen qarışıq, yəni eyni cinsli bir qarışıq. Saf maddələr isə öz növbəsində yenə iki yerə bölündü. Bəsit maddələr, bir də mürəkkəb maddələr. Bəsit mürəkkəb maddələri də az öncə nəzərdən keçirdik. Dedik ki, eyni element atomlarından ibarətlərsə olurlar bəsit, müxtəlif element atomlarından ibarətlərsə olurlar mürəkkəb. Bəsit maddələr haqqında davam edək. Onları da yenə də iki qrupa bölürük. Metal xassəli bəsit maddələr və qeyri-metal xassəli bəsit maddələr. Təbii ki, burada nəcib qazların məxsusi yeri var. Onlar həmişə qəlbimizdədir, amma fiziki xassə baxımından biz nəcib qazları qeyri-metallara aid edirik. Çünki əsasən əksər xassələrinə görə onlar bizə qeyri-metalları xatırladılar. Amma kimyəvi olaraq onlar yəni nə metal, nə qeyri-metal xüsusiyyəti göstərə bilmir. Bunu hər birimiz bilirik. Mürəkkəb maddələrin təsnifatına baxaq. Onları böldü iki yerə. Üzvlər və qeyri-üzvlər. Bax, bu hissəsi çox cobut bir təsnifatdır. Mən özüm də qəbul edirəm. Çünki qeyri-üzvü birləşmələrin oksidlər, əsaslar, tuşlar və duzlar siniflərinə bölünməsi düzgündür. Lakin tam deyil, dolğun deyil. Çünki siz qeyri-üzvü maddələri bu qruplara böldüyünüz zaman orada binar birləşmələr qalır. Bəzi binar birləşmələrimiz qalır. Və onlar bu təsnifatların heç birinə aid olunmur. Orada onlar üçün bir yer olmur. Bunlar istisnalardır. Təbii ki, istisnalar qaydanı pozmur. Bunu bilirik və biz davam edək. Üzvü birləşmələrə gəldik. Üzvü birləşmələr əslində sayları çoxdur. Karbon tərkibli birləşmələr deyilir əsasən. Çünki əksəriyyəti karbondan ibarətdir. Daha doğrusu tərkibində karbon var. Və bu birləşmələr olur üzvü birləşmələr. Onlar haqqında biz yəqin ki, bir müddət sonra danışarıq, ətraflı məlumat verərik. Ümumiyyətlə, maddələrin təsnifat sxemi cobut şəkildə desək belədir. Yəni, bizim bu vaxta qədər öyrəndiyimiz hər şey bu sxem içərisində yer alır və perspektivlərimiz də görünür. Yəni, gələcəkdə nələr öyrənəcəyik. 20-ci slaydı bitirdik və irəli doğru 21-ci slayd. Kimyəvi formul, say və kütlə nisbətləri. Baxın, burada qeyd olunmalı olan iki məqam var. Birincisi, keyfiyyət tərkibi, bir də kəmiyyət tərkibi. Bir maddə üçün keyfiyyət və kəmiyyət tərkibləri nədir? Yəni, necə ifadə olunur? Maddənin hansı elementlərdən, yəni birləşmədən danışaq, biz molekuldan danışaq, molekulun hansı kimyəvi elementlərdən əmələ gəlməsindən danışırsınızsa, siz onun keyfiyyət tərkibindən danışırsınız. Yəni, o hansı atomlardan ibarətdir? Yox, əgər siz danışırsınızsa, həmin elementlərin miqdarından, yəni içərisində nə qədər var, bu zaman siz artıq keçdiniz kəmiyyət tərkibindən danışmağa. Bir misal üzərində davam edək. Baxın, bu gördüyümüz kalsium hidrid adlanan birləşmədir. Mən indi burada say və kütlə nisbətlərini tapmağa çalışacağam. Yəni, say nisbətini sonra, kütlə nisbətini əvvəl, çünki kütlə nisbəti bir qədər daha qəliz qavranılır. Kütlə nisbəti nədir? Məsələn, kalsium atom kütləsi 40-dır. Onu öz üzərinə qeyd edək rəqəmlə. Vahidlər yazılmır, təbii ki, çünki qısa olsun deyə, yəni tez işimizi bitirək deyə. Hidrogenin isə atom kütləsi 1-dir. Bayaq biz qeyd etdik. Əslində bu 40 və 1 nisbi atom kütlələrdir. Bunları atomun qram cinsindən olan kütlələrinə çevirmək istəsəniz, mötərizdə bunların hamısını qeyd edirəm, onları AKV-yə vuracaqsınız. Amma bu dəqiqə burada işimiz o deyil. Bizim işimiz başqadır. Sonra biz bu kütlələri elementlərin saylarına, yəni indekslərə vururuq. Çünki indeks elementin sayını göstərir. Məsələn, burada kalsium 1 ədəddir. Hidrogen isə 2 ədəddir. Bu 2-dən görürəm onu. 1 olanda yazılmır. Bunun haqqında danışacaq irəlidə. Və bu zaman biz almış oluruq 40 bölək 2. Niyə? Çünki 2 hidrogen var. Hərəsinin kütləsi 1 olanda burada 2 olur ümumi kütlə. Və
Kütlə nisbəti gördüyünüz kimi 20-nin 1-ə, çünki 40 ilə 2 ixtisar getdi və 20 ilə 1 qaldı. Say nisbəti isə 1-in 2-yə olur. Baxın, bunlara bir də baxaq. Kütlə nisbəti 20-nin 40-ı olur, o deməkdir ki, birləşmənin içərisində hər 20 vahid, kütlə vahidi. Kalsiyuma bir kütlə vahidi hidrogen düşür. Kütlə vahidi deyirəm, çünki burada siz o vahidi dəyişdirə bilirsiniz. Məsələn, gətirdiyiniz hər 21 qram kalsiyum hidridin 20 qramı kalsiyum, 1 qramı hidrogen olacaq. Və ya hər zavodda işləyirsinizsə, misal üçün, hər 21 ton kalsiyum hidridin 20 tonu kalsiyum, 1 tonu isə hidrogen olacaq. Bu kütlə nisbəti bax bunun üçün lazımdır. Yəni belə böyük miqyasda hesablamaları apara bilmək üçün lazımdır. Say nisbəti isə aydındır. Yəni burada 1 kalsiyuma 2 hidrogen düşür və bu indekslərdən də görünən bir şeydir, amma bəzən görünmür. İndekslər xüsusilə ixtisar gedən hallarda say nisbəti indekslə üst-üstə düşməyə bilir. Bunlar haqqında məşğələ qruplarımızda istisna hallarda ətraflı məlumat verərik. Və mənim ən çox sevdiyim mətbuat xəbərləri. Bilirsiniz, bugün dünyanın aparıcı ölkələri hamısı yad planetlərdə su axtarışı ilə məşğuldurlar. Güya ki, elə su varsa həyat var. Və tapırlar da, Marsda tapdılar. Sevindilər ki, yəqin ki, Marslılar mövcuddur. Xülyaymış. Ayda ayın qütb hissələrində buz tapdılar. Sözüm onda deyil. Yəni, bunları niyə deyirəm? Maraqlıdır ki, bəzi istifadəçilər, yəni bəzi izləyicilər, bəzi şagirdlər Marsda su tapıldı deyəndə düşünürlər ki, o su yerdəki sudan deyil. Yəni, o Mars suyudur. Misal üçün. Ayda tapılan buz bizim qış vaxtı elə bil qablarımızda donan su deyil. O tamam başqa sudur. Əslində, belə deyil. Bax, bunu tərkibin sabitliyi qanunu deyir. Tərkibin sabitliyi qanunu deyir ki, alınmış sularından və tapıldığı yerdən asılı olmayaraq, molekulyar quruluşlu maddələrin tərkibi həmişə sabit olur. Bu nə deməkdir? Baxın, iki məqam var burada. Biz qara hərflərlə göstərmişik. Alınmış sulundan, bir də tapıldığı yerdən. Tapıldığı yer o deməkdir ki, siz Marsdan da su tapsanız, aydan da tapsanız, yerdən də tapsanız, əgər siz su tapmısınızsa, həmin suyun tərkibi olmalıdır H2O. Çünki su molekulyar quruluşlu bir maddədir. Yox, əgər qeyri-molekulyar quruluşlu olsaydı, o tərkibin sabitliyi qanunundan kənara çıxırdı və bu haqda biz dərsdən kənar bir mövzuda ətraflı məlumat verə bilərik. O, bu qanuna tabi olmayacaqdı. Və burada bir digər məsələ də alınma üsuludur. Alınma üsulu nəyi nəzərdə tutur? Baxın, burada reaksiyalarımız da gəldi. Biz suyu müxtəlif kimyəvi reaksiyalardan əldə edə bilərik. Məsələn, amoniakın oksigenlə reaksiyasından su alınır. Sulfat turşusunun natrium hidrokarbonatla reaksiyasından su alınır. Hidrogen peroksidin parçalanmasından katalizator iştirakında su alınır. Hidrogen oksigendə yanır, su alınır. Baxın, alınma üsulu dəyişir. Burada 4 müxtəlif fərqli alınma üsulu nəzərdən keçiririk. Amma hamısından nə alınır? Su alınır. Və bu qanunun da mahiyyəti odur ki, alınma üsulundan və tapıldığı yerdən asılı olmayaraq, molekulyar quruluşlu bir maddənin tərkibi həmişə sabit olur. Yəni, əgər su almışsınızsa, narahat olmayın, o sudur. Problem yoxdur. Növbə ilə davam edirik. Növbəti slaydımıza keçək. Valentlik. Valentlik nədir? Lori dildə desək, atomun öz dostlarını qucaqlama qabiliyyətinə valentlik deyilir. Elmi dildə desək isə, atomun müəyyən sayda kovalent rabitə yaratma qabiliyyətinə valentlik deyilir. Bəli, nə qədər gülməli olsa da, valentlik əslində atomun bizim bir-birimizi qucaqlamağımıza kömək olan qollarının sayı kimi başa düşülə bilər. Yəni, atomun nə qədər qolu varsa, o ətrafındakı insanlarla o qədər səmimi ola bilir. Gəlin, bizim bu misallara baxaq. Burada gördüyünüz kimi, fikir verin, birinci misalda hidrogen xlorid var burada. Burada hidrogenin də valentliyi 1-dir, xlorun da valentliyi 1-dir. Ona görə bunların arasından su keçmir. Fikir verirsinizmi? Yəni, yaxın dost olublar və başqa heç bir elementin bura birləşmək üçün imkanı yoxdur. Çünki bu oktet qaydası deyə bir şey var. Dublet və oktet qaydaları. Bunu rabitə bəhsində ətraflı nəzərdən keçirəcəyik. Sadəcə burada bilməli olduğumuz odur ki, elementlərin əgər valentlikləri tamamlandısa, onlar artıq kovalent rabitə, yəni yeni kovalent rabitə
Əsasən yarada bilmirlər, yəni çox əminliklə demək olmur, çünki orada yenə istisna hallarımız olur, onları nəzərdən keçirəcəyik biz. Və su molekuluna fikir verək, oksigen su molekulunda 2 valentlidir və hidrogenlər 1 valentlidir. Bu şəkildə gördüyünüz kimi bir mənzərə formalaşdırıblar. Azot fikir verin 3 valentlidir, hidrogenlər yenə 1 valentlidir və belə bir forma yaranıb. Metan molekulunda isə karbon 4 valentlidir, hidrogenlər 1 valentli və belə bir forma yaranıb. İndi burada bir ortaya bir sual çıxır. Bəs yaxşı, bu formullar necə yazılır? Yəni, hardan bildilər ki, karbon 4 valentlidir, azot 3, oksigen 2 və xlor 1 valentlidir? Və bu valentliklər həmişə sabitdirmi? Yəni, dəyişə bilirlərmi? Bunu aydınlaşdırmaq üçün bizə növbəti slayt lazımdır. Burada biz elementləri, sabit valentli elementləri daha doğrusu göstərmişik. Bu cədvəl əzbərlənəcək, çünki bir çox tapşırıqda bizə bu hava su kimi lazımdır və yadda saxlamağın düşünürəm ki, başqa bir yolu yoxdur. Ən yaxşısı siz bunu əzbərləyin. Əzbərləməyin ən sadə yolu isə, baxın, hidrogendən sonra biz nöqtə qoymuşuq. Bu bir səhvdir, amma mən bu səhvə avantajı çevirmək istəyirəm. Baxın, hidrogen orada, belə deyək də, qeyri-metaldır. Digərləri isə litium, natrium, kalium isə birinci qrupun əsas yarım qrupunda yerləşən qələb metallarımızdır. Flor, orada gördüyünüz kimi, yəni halogenlərin bir nümayəndəsidir. Bu elementlər hamısı sabit bir valentli elementlərdir. Nə deməkdir bu? Bu deməkdir ki, siz bu elementləri harada görürsünüz görün, onlara yalnız bir kovalent rabitə həsr olunur. Yəni, onlar yalnız bir kovalent rabitənin əmələ gəlməsində iştirak edirlər. Aşağıda gördüyümüz oksigen, kalsium, baryum, sink. Bu elementlərimiz isə iki valentli elementlərimizdir. Bor və alüminium elementləri 3 valentli elementlərdir. Karbon əksər hallarda 4-dür, çünki karbonun istisna halları var. Biz bununla karbon kimyasında yəqin ki, sağlıq olsun danışarıq. Və bu şəkildə, yəni bu cədvəli əzbərləməyinizdə fayda var. Belə, növbəti slaytla davam edək. Valentliyə görə formulların tərtibi. Valentliyə görə formulların tərtibində nə var? Baxın, burada biz bir formul götürdük. Yəni, hələ formulumuz tam deyil. Kalsium və hidrogendən ibarət olan anonim bir formuldur hələ ki. Cədvəldən yadımıza saldığımız məlumatları əlavə etdik. Kalsium 2 valentlidir, oksigen 1 valentlidir. Sonra nə etdik? Baxın, kalsiumun valentliyini oksigenə indeks olaraq keçirdik. Hidrogenə indeks olaraq keçirdik. Hidrogenin valentliyini isə kalsiuma indeks olaraq keçirdik. Bu şəkildə çarpaz. Və formul olaraq kalsium H2 deyə bir formul əldə etmiş olduq. Bu halda elementlərimin ikisi də sabit valentli idilər. Belə bir misala baxaq. Xrom dəyişkən valentli bir elementdir. Mən dəyişkən valentliləri əzbərləməyi məsləhət görmürəm. Çünki həm sayları çoxdur, həm də ki, valentli dəyişkən olduğu üçün elə də bir praktik əhəmiyyətini görməzsiniz. Valentlikləri verdim, yəni 6 və 2 olaraq. Siz ilk öncə formulu belə görəcəksiniz təbii ki. 2-ni bura yazacaqsınız, 6-nı bura. Lakin burada bir problem var ki, əgər indekslər ixtisar oluna bilən indekslərdirsə, biz onları ixtisar eləyə bilərik. Təbii ki, hər zaman yox. Burada kimyəvi quruluşu da maddənin vacibdir. Amma əksər hallarda siz bunu ixtisar apara bilirsiniz. Və bu formul gedir, yerinə belə bir formul gəlir. 6 ilə 2 ixtisar olunur və yerlərində 1 və 3 qalır. Ümumi formul isə kalsium, xrom O3 olur. Adanın oxunuşunu oksidlər bəhsində nəzərdən keçirəcəyik. Orada da yenə valentlik bizə lazımdır. Ümumiyyətlə, valentlik anlayışını bitirmədən öncə demək istəyirəm ki, valentlik çox vacib bir anlayışdır. Yəni, istər burada, istər oksidlər bölməsində, istər əsaslarda valentlik anlayışına tez-tez müraciət edəcəyik və duzlarda da həmçinin. Ona görə sabit valentli elementləri əzbərləməyiniz sizin gələcəkdə işiniz üçün xeyirli olar. İrəli gedirik.
Yeni bir məqam var burada. Quruluş və elektron formulları. Nədir quruluş, nədir elektron formulları? Baxın, fikir verin, burada biz ekranın sol tərəfində quruluş formulu göstərmişik. Bu bir üzü birləşmədir. Dimetil ketondur və ya aseton. Xanımlar bundan barmaqlarındakı lakı təmizləyirlər. Əsasən, bilməm, yəni istifadə edirlərmi, yoxsa yeni bir nəsə çıxıbmı? Xəbərim yoxdur. Və belə bu birləşmə burada görünür. Orada fikir verin, atomlar arasında xətlər qoyulub. Baxırsınızmı? Bu xətləri görürsünüzmü? Bu xətlər rabitəni təmsil edir. Və bu şəkildə yazılan bir formula deyirik quruluş formulu. Və bunun bir elektron formulu da var. Elektron formulunun mahiyyəti odur ki, atomun valent təbəqəsində yerləşən elektronlarını göstərmək. Yəni onları qabartmaq, onları ortaya çıxarmaq. Baxın, gəlin belə baxaq. Karbonun normalda sıra nömrəsi 6-dır. Yəni biz bilirik ki, onun 6 dənə elektron olmalıdır. Çünki sıra nömrəsinin sayı elektron sayını göstərir. Biz bunu məşğələ dərslərində nəzərdən keçirəcəyik. Və 6-nın hamısını burada görmürsünüz. Gördüyünüz 4-üdür. Bəs 2-si hanı? İkisi bir aşağı təbəqədə, bir alt təbəqədə qalır və biz valent təbəqədə 4-ünü görürük. Və rabitə yaradarkən də içərdəkilər yox, məhz bu çöldəki 4 elektron rabitənin yaranmasında iştirak edir. Və bu şəkildə yazılan bir formula isə elektron formulları deyilir. Və maraqlıdır ki, çox zaman biz bu dairələri çəkmirik, dairələri atırıq, yəni nəzərdən keçirmirik və birbaşa olaraq nöqtələrlə göstəririk. Və bu şəkildə olanda olur elektron formulu. Bu arada biz gələcəkdə sizinlə atomun elektron formullarını öyrənəcəyik. Onu bu formullarla qarışdırmamanızı xahiş edirəm. Çünki o tamam başqa bir məfhumdur. İndi onu biz öyrənəcəyik. Bu molekulun elektron formuludur və bu şəkildə yazılır. Yeni bir maraqlı mövzu var. Kimyəvi işarə, kimyəvi formul, kimyəvi tənlik. Kimyəvi işarə nədir? Dövri sistem cədvəlindəki işarələr əslində kimyəvi işarələrdir. Baxın, mən birini atdım bura ortaya. Başqa bir kimyəvi işarədə gətirmək olar. Bu kimyəvi işarələri öyrənmək lazımdırmı? Əslində, çox istifadə etdiklərimiz onsuz da yadda qalır. Amma əgər vaxtınız varsa, dövri sistem cədvəlini hər səhər duranda bir göz gəzdirin. Yəni, hansı elementi necə yazıldığını bilin. Çünki vanadium kimi egzotik elementlər var. Təbii ki, bu bir zarafatdır. Həmin elementlərin bəzən yazılışında bəzi problemlər ortaya çıxa bilir. Ona görə nəzərdən keçirməyiniz faydalıdır. Və alüminiumdan sonra biz bura bir dənə də oksigen atırıq. Baxın, alüminiumun oksigenin çox ciddi bir fərqi var. Gəlin, nəzərdən keçirək. Alüminium, baxın, kimyəvi elementin yazılış forması. Yəni, alüminium kimyəvi elementi Al kimi yazılır. Oksigen isə oksigen bəsit maddəsinin yazılış formasıdır. Bura fikir veririkmi? Alüminium kimyəvi işarədirsə, O2 kimyəvi formuldur artıq. Və həmçinin alüminium 2O3 tipindən yazılan bu da bir kimyəvi formuldur. Kimyəvi işarə deyil. Kimyəvi formul özü kimyəvi işarələrdən təşkil olunur. Məsələn, alüminium 2O3 özü alüminium və oksigen işarələrindən təşkil olunur və hal-hazırda o bir formuldur. Özü bir işarə deyil. Və burada plus və ox işarələrini əlavə etdiyim zaman birincidən də əmsal gətirib qoyanda mən aldım kimyəvi tənlik. Baxın, hər şey başladı kimyəvi işarə ilə, sonra kimyəvi işarədən kimyəvi formula keçdim və nəhayət isə kimyəvi tənlik hazır oldu. Yəni, bu ən qısa şəkildə bu üçünün izahıdır. Yəni, belə dərk edə biləcəyiniz bir formada. 28-ci slaytda bizi gözləyir allotropiya və onun yaranma səbəbləri. Ümumiyyətlə, allotropiya nədir? Aşağıda gözəl bir tərif var, qəliz bir tərif. Eyni bir kimyəvi elementin müxtəlif bəsit maddələr əmələ gətirməsinə allotropiya, əmələ gələn bəsit maddələr isə allotropik modifikasiyalar və ya şəkil dəyişmələr deyilir. Oo, çox qəliz oldu, düşünürəm ki. Gəlin, biraz sadələşdirək onu. Kimyəvi element nə idi? Biz qeyd etdik ki, Mendeleyevin dövr sistem cədvəlində, daha doğrusu kimyəvi elementlərin dövr sistem cədvəlində yerləşən hər bir xana bir elementə aiddir. Biz bunu bir öncəki slaytda nəzərdən keçirdik. Yəni, fərdi atom, element, kimyəvi element, izotop və bütün elementlər anlayışlarını artıq biz bilirik, dərk etmişik.
Və bu elementlər sərbəst halda qarşımıza çıxdığı zaman bir formada çıxmır. Bəli, bir formada çıxmır. 2-3 formada çıxa bilər. Məsələn, oksigen elementini biz O2 şəklində, yəni oksigen şəklində və O3 şəklində, yəni azon şəklində görə bilirik. Həm də karbonu biz almaz, grafit, karbin və fluoren şəklində də görə bilirik. Fosforu ağ, qırmızı və qara fosforlar şəklində, kükürdü kristallik və plastik kükür şəklində, silisiumu isə kristal və amorf silisium halında görə bilirik. Bəs yaxşı, bu necə olur? Yəni, necə olur ki, eyni atomlar müxtəlif maddələri əmələ gətirə bilir? Bunu yenə də gəlin insanlar üzərindən bir misalda izah eləyək. Məsələn, biz bir fərd olaraq evdə bir ailənin üzvüyük. Məktəbdə biz bir sinifin üzvüyük, bir kollektivin üzvüyük. Bir şənlikdə və ya bir konsertdə iştirakçıyıq, avtobusda sərnişinik və s. və s. Amma yeri gələndə biz hər birimiz bir fərdik. Və bu şəkildə fərdlər, necə ki, insan fərdləri qruplaşıb müəyyən bir qruplar əmələ gətirib, müəyyən bir funksiya yerinə yetirə bilirlərsə, element atomlarımızda da bu var. Amma bunu həmişə belə izah eləmək düzgün deyil. Məsələn, çünki oksigen-azon misalında bu gözəl izah olunur. Məsələn, 2 oksigen başqa xassə göstərir, 3 oksigen başqa xassə. Mənim dediyim misala tam demək olar ki, uyğun gəlir. Amma karbonun, fosforun və həmçinin kükürdün və silisiumun allotropiyalarında bunu görə bilmirsiniz. Yəni, o, belə deyək də, qruplaşmanı görə bilmirsiniz. Burada kristal strukturundakı fərqliliklər bəst halda müxtəlifliyə səbəb olur. Baxın, burada kənarda grafit, diamond, yəni almaz dediyimiz, bir də fluoren quruluşları təsvir olunub. Bura fikir versəniz, görərsiniz ki, atomlar, yəni o balaca göy kürəciklər eynidir. Yəni, onlar hamısı karbon atomlarından ibarətdir. Lakin fikir verin, düzülüş fərqlidir. Yəni, qrafitdə onlar tamam başqa cür yerləşiblər, almazda tamam başqa cür və fülerində isə tamam başqa cür yerləşiblər. Bütün bunlar nədən asılıdır və bütün bunlar atomun kristal quruluşunun fərqli olmasından. Yəni, baxın, bu kristal quruluşun fərqli olması çox cüzi bir şey kimi görünə bilər, amma xassədə necə dərin fərqlərə səbəb olur. Məsələn, elektrik keçiriciliyinə görə qrafit, almaz və fluorin bir-birindən fərqlənir. Mexaniki xüsusiyyətlərinə görə, hətta reaksiyaya girmə qabiliyyətinə görə müəyyən şəraitdə bunlar bir-birindən az da olsa fərqlənirlər. Yəni, bu nədən asıldır? Bu niyə belədir? Bu, ona görə belədir ki, onların kristal strukturunda atomlar başqa-başqa yerlərdə yerləşir. Yəni, ayrı-ayrı formalarda, belə demək mümkünsə, düzülürlər. Və biz bitirdik. Məşğələ qrupumuzda öyrəniləcək mövzular var. Siz məşğələ qrupuna gəldiyiniz zaman biz bu mövzuları orada nəzərdən keçirəcəyik. Siz özünüz baxa bilərsiniz. Diqqətiniz üçün təşəkkür edirik. Məşğələ qrupumuzda görüşərik. Dediyimiz kimi, məşğələ qruplarımız haqqında məlumatı sosial media hesablarımızdan ala bilərsiniz. Maraqlısı oldu ki, bizim məşğələ qruplarımızda dərs izah olunmur. Çünki bütün dərs izahları bu şəkildə slayt formasındadır və belə deyək də, internet üzərindən yayımlanır. Əgər siz məşğələ qrupuna gəlirsinizsə, orada siz artıq bu videoları izləmiş olursunuz və sorğular olur sizin üçün. Təbii ki, bütün sorğularımız elektron formada təşkil olunur və siz o sorğulara cavab verirsiniz və biz məşğələdə məşğul oluruq sırf nəzəri deyil, praktik məsələlərlə. Yəni, biz orada məsələlər həll edirik, test tapşırıqlarının həlli ilə məşğul oluruq və s. Kimyafobiya ilə mübarizə komandasının video dərsi idi. Ümid edirəm ki, ürəyinizcə oldu və təbii ki, rəylərinizi, təklif iradlarınızı gözləyirəm. Rəy bölməsində yazın. Ən aqressiv rəylərinizi, yəni ürək dolusu yaza bilərsiniz. Rəylər bizi gücdən salmır, tam da səhvlərimizi göstərir və biz onlar üzərində inkişaf edirik. Bu qədər sosial media hesablarımız var. YouTube üzərində sizinləyik, Instagramda, Facebookda. Sizinləyik, bu hesablardan bizi izləyin və dostlarınıza məsləhət görün. Təşəkkür edirik, sağ olun.